Ən böyük səhvim əslində mənim biraz insanlara çox tez inanmağımdır. Fərqi yoxdur, bu işdə ola bilər, şəxsi həyatda ola bilər, rəfiqələrdə ola bilər. Mənim içimdə heç vaxt kin və yaxud da ki, pis bir hisslər olmayıb. Çünki yenə də qeyd edirəm, uşaqlıqdan ancaq yaxşı şeylər üçün çalışmışam. Oxuyum, işləyim, pul qazanım, nə bilim, ailəmə kömək eləyim və bu cür bir insanın içində məncə pis bir hisslər olmaz. Lazım deyil bir insandan çox belə yaxın olub, bütün fikirlərimi ona bildirmək falan və özümdən asılı olmur. Çox səmimi oluram, hər hansı bir fikirləri bildirirəm, çox yaxın oluram, çox inanıram. Ən böyük səhvlərimdən də biri budur. Həyatda biz pis insanlarla qarşılaşmışıqsa, o demək deyil hamı pisdir. Yaxşı insanlar da var, amma bu işin özündə belə çox inanıb da yanıldığım insanlar olub. Fərqi yoxdur, bu restoran sferasında da olan insanlar ola bilər, bu işlə məşğul olan bizim kolleqalardan da ola bilər. Yəni çalışdığım qədər insanlardan biraz daha çox artıq məsafəli olmağa başlamışam və məsafəli olduqca daha çox səhvləri az etməyə başladım. Ümumiyyətlə fikirləşirəm ki, hər hansı bir uğurda yalnız və yalnız insan öz düşüncələri nədirsə, onlarla hərəkət etməlidir və kənardan kimsə sənə deyə bilər, bu uğurlu olmayacaq, eləmə, yox, burada o qədər. Və mən özüm də bunları çox eşitmişdim. İnsanlara inandıqca, onların fikirlərinə inandıqca və sən bu günləri etmək istədiyin şeylərdən artıq əl çəkirsən, deyirsən ki, yox, əgər bu belə deyirsə, bəlkə uğurlu olmayacaq, onu da eləməyəm. Və ona görə uğurlu insanlar, mən fikirləşirəm ki, kənarda heç bir kəsin, yəni fikrinə önəm verməli deyil, çox önəm verməli deyil. Düzdür, fikirlər, məsləhətlər yaxşı bir şeydir, amma o demək deyil. Məsələn, sən sırf olaraq kənardan dedin ki, bunu etmə, mən də etməyim. Bəlkə də mən onu edib, orada risk edib daha böyük uğur qazanacağam, daha gözəl nailiyyətlər əldə edəcəm, amma hər hansı bir insanların fikrinə görə mən onu etsəm, orada uğursuz olacağam. Yoxdur, uğurlu da olsam, uğursuz da olsa, amma bilirəm ki, öz fikrimə görə hərəkət edirəm və elə də olmaq lazımdır.